Salam everyone, welcome back to Learn Azerbaijan today. In today's episode, I will talk about functional expressions in Azerbaijani. But before we get started, I want to mention our one-on-one Azerbaijan lessons. If you're interested in personalized language instruction, please check out the first link in the description below to apply and see if our lessons are the right fit for you. Let's get started. First of all, agreement and disagreement. For example, bəli, bəli, bəli. Bəli is yes, yes, yes. Xeyr, xeyr, xeyr. Xeyr is no, no. Əlbəttə, əlbəttə, əlbəttə. Əlbəttə is of course, of course. Ola bilər, ola bilər. Ola bilər is maybe, maybe, maybe. Ola bilər. Razıyam, razıyam, razıyam. Razıyam is I agree, I agree. Razı deyiləm, razı deyiləm. Razı deyiləm. Razı deyiləm is I don't agree, I don't agree. Bu doğru deyil. Bu doğru deyil. Bu doğru değil. It means that's not true. That's not true. Yani məncə, yani məncə, I mean I think, I think. Məncə is also I think, I guess, I suggest, I reckon, and etc. Məncə. Asking for information. Asking for information. For example, hardadır? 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 Hardadır is where is it? Where is it? Neçə yaşınız var? Neçə yaşınız var? Neçə yaşınız var? Neçə yaşınız var is how old are you? How old are you? Saat neçədir? Saat neçədir? Saat neçədir? Saat neçədir? Is what time is it? What time is it? Nə edirsən? Nə edirsən? Nə edirsən? Or nə edirsən? It means what are you doing? What are you doing? What are you doing? Hansı yol ilə gedim? Hansı yol ilə gedim? Hansı yol ilə gedim? Hansı yol ilə gedim? Which way should I go? Which way should I go? Which way should I go? Time and place. Time and place. İndi. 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 İndi means now. Now. Sonra. Sonra. Sonra is later. Later. Bugün. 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 Bugün is today. Today. Sabah. Sabah is tomorrow. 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 Ama dünen. Dünen. Dünen is yesterday. Burada. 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 Burada is here. But orada. Orada. Orada is there. There. İndilik. İndilik. İndilik is for now. For now. Polite expressions. Polite expressions. For example, zəhmət olmasa. Zəhmət olmasa. Zəhmət olmasa is please. Please. Üzr istəyirəm. Üzr istəyirəm. Üzr istəyirəm is I'm sorry. I'm sorry. Narahat olmayın. Narahat olmayın.
Narahat olmayın. It means don't worry. Don't worry. Sizə kömək edə bilərəmmi? Sizə kömək edə bilərəmmi? Sizə kömək edə bilərəmmi? It means can I help you? Can I help you? Sizə necə kömək edə bilərəm? Sizə necə kömək edə bilərəm? Sizə necə kömək edə bilərəm? Sizə necə kömək edə bilərəm means how can I help you? How can I help you? And that's it. If you're interested in personalized language instruction, please check out the first link in description below to apply and see if our lessons are the right fit for you. Don't forget to share, like and subscribe for more useful learning tips. Sağ olun and görüşene dek. Salam everyone, welcome back to Learn Azerbaijan today. In today's episode, I will talk about commands and requests in Azerbaijan. But before we get started, I want to mention our one-on-one Azerbaijan lessons. If you're interested in personalized language instruction, please check out the first link in the description below to apply and see if our lessons are the right fit for you. Let's get started. Commands means emirler. Emirler. For example, come here, come here, come here is bura gel, bura gel, bura gel, bura gel, bura gel, bura gel. Example, uşaqlar bura gəlin, uşaqlar bura gəlin, uşaqlar bura gəlin. It means children, come here, children, come here. Sit down. Sit down is otur. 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 Example. Zəhmət olmasa otur. Zəhmət olmasa otur. Zəhmət olmasa otur. Zəhmət olmasa otur. It means please sit down. Please sit down. Wait. Wait is gözlə. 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 For example, biraz gözlə. Biraz gözlə. Biraz gözlə. It means wait a moment. Wait a moment. Listen. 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 Listen is qulaq as. Qulaq as. Qulaq as. For example, mənə qulaq as. Mənə qulaq as. Mənə qulaq as. It means listen to me. Listen to me. Look. Look. Look is bax. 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 For example, bura bax. Bura bax. Bura bax. Bura bax. It means look here. Look here. Look here. Another one is give it to me. Give it to me. Give it to me. Is mənə ver. Mənə ver. Mənə ver. Mənə ver. Mənə ver. It means for example, kitabı mənə ver. Kitabı mənə ver. Kitabı mənə ver. Kitabı mənə ver. Kitabı mənə ver is give it, give me the book. Give me the book. Give me the book. Stop. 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 Stop is dayan. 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 Dayan.
For example, orada dayan, orada dayan, orada dayan, orada dayan. It means stop there, stop there, stop there, stop there. Is orada dayan. Go, go, go. Is get, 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 get. For example, evden get, evden get, evden get. Evden get is go out of the house, go out of the house. And request means xahişlər. For example, can you help me please? Can you help me please is zəhmət olmasa mənə kömək edə bilərsiniz? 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 It means, can you help me? For example, zəhmət olmasa çantamı qaldıra bilərsiniz? Zəhmət olmasa çantamı qaldıra bilərsiniz? Zəhmət olmasa çantamı qaldıra bilərsiniz? Could you please lift my bag? Could you please lift my bag? Could you please lift my bag? Another one is, could you bring me water? Could you bring me water? When you want to say, could you bring me water? You have to say, mənə su gətirə bilərsiniz? Mənə su gətirə bilərsiniz? Mənə su gətirə bilərsiniz? Mənə su gətirə bilərsiniz? For example, mənə bir stəkan su gətirə bilərsiniz? Mənə bir stəkan su gətirə bilərsiniz? Mənə bir stəkan su gətirə bilərsiniz? Means, could you bring me a glass of water? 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 Please show me the way. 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 Is zəhmət olmasa mənə yolu göstərin. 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 For example, muzeyə necə getmək olar? Zəhmət olmasa mənə yolu göstərin. Muzeyə necə getmək olar? Zəhmət olmasa mənə yolu göstərin. Muzeyə necə getmək olar? Zəhmət olmasa mənə yolu göstərin. Means, how can I get to the museum? Please show me the way. How can I get to the museum? Please show me the way. Please speak slowly. Please speak slowly. Please speak slowly. Please speak slowly is zəhmət olmasa yavaş danışın. Zəhmət olmasa yavaş danışın. Zəhmət olmasa yavaş danışın. For example, yavaş danışa bilərsiniz. Or yavaş danışa bilərsinizmi? Yavaş danışa bilərsinizmi? Yavaş danışa bilərsinizmi? It means, could you speak slowly? Could you speak slowly? Could you speak slowly is yavaş danışa bilərsinizmi? Excuse me. Could you ask something? Excuse me. Could you ask Could I ask something? I'm sorry. Excuse me. Could I ask something? Excuse me. Could you Could I ask something? Excuse me.
Could I ask something? Excuse me. Could I ask something? It means bağışlayın, sual verə bilərəmmi? Bağışlayın, sual verə bilərəmmi? Bağışlayın, sual verə bilərəmmi? For example, bağışlayın, sizə bir sual verə bilərəmmi? Bağışlayın, sizə bir sual verə bilərəmmi? It means, excuse me, may I ask you a question? May I ask you a question? Sizə sual verə bilərəm. Another one is, please, wait a moment. Please, wait a moment. It means, zəhmət olmasa bir dəqiqə gözləyin. Zəhmət olmasa bir dəqiqə gözləyin. Zəhmət olmasa bir dəqiqə gözləyin. For example, zəhmət olmasa biraz gözləyin. Zəhmət olmasa biraz gözləyin. Zəhmət olmasa biraz gözləyin. Means, please wait a little bit. Please wait a little bit. And that's it. If you're interested in personalized language instruction, please check out the first link in the description below to apply and see if our lessons are the right fit for you. We hope you enjoyed our video. So, don't forget to like, share and subscribe for more useful learning tips. Sağ olun and görüşənədək. Salam everyone, welcome back to our channel. Today we are gonna teach you some essential Azerbaijani phrases to help you navigate public transportation in Azerbaijan. Before we get started, I want to mention our one-on-one Azerbaijan lessons. If you're interested in personalized language instruction, check out the first link in the description below to apply and see if our lessons are the right fit for you. Let's get started. If you're unsure about how to use your transport cards, you can ask someone, kartı necə istifadə etməliyəm? Kartı necə istifadə etməliyəm? Which means, how do I use the card? Second one, to find the right bus or a train, you can ask, mərkəzə getmək üçün hansı xəttdir? Mərkəzə getmək üçün hansı xəttdir? Which means, which line should I take to get to the city center? And third one, if you're not sure you're heading the right way, ask someone, bu istiqamət doğru yoldur. Bu istiqamət doğru yoldur. Meaning, is this the right direction? Is this the right direction? Now, let's talk about asking for direction. Imagine you're at a bus stop and you want to know where the bus is headed. You can ask someone, bu avtobus haraya gedir? Bu avtobus haraya gedir? Meaning, where does this bus go? Where does this bus go? If you're on a train, you might want to ask, bu qatarın son dayanacağı haradır? Bu qatarın son dayanacağı haradır? Meaning, what is the final stop of this train? What is the final stop this train? And when you're not sure if you're near your destination, simply ask, dayanacağa yaxınlaşıram. Dayanacağa yaxınlaşıram. Which means, am I close to the stop? Am I close to the stop? Taxis are also a popular way to get around. To give the driver your destination, you can say, zəhmət olmasa məni bu ünvana aparın. Zəhmət olmasa məni bu ünvana aparın.
meaning please take me to this address. Take me to this address. If you're curious about the time, you can ask neçə dəqiqəyə çataram. Neçə dəqiqəyə çataram. Meaning how many minutes until we arrive. Neçə dəqiqəyə çataram. And then when you reach your destination, you can say the driver, burada dayandırın. Burada dayandırın. Zəhmət olmasın. If you want to say. Burada dayandırın, zəhmət olmasın. Which means please stop here. Please stop here. Comfort and safety are important also. If you need to pass through, say someone, icazə verin, keçim. İcazə verin, keçim. Let me pass, please. Let me pass, please. You can say it in bus or train or subway. İcazə verin, keçim. İcazə verin, keçim. I'm repeating. If you find yourself in emergency or you feel lost, don't hesitate, ask someone to help. And you can say them, mən yolumu itirdim. Mən yolumu itirdim. Which means I'm lost. I am lost. And then to double check if you're on the right bus, to double check if you're on the right bus, ask someone, bu doğru avtobusdur. Bu doğru avtobusdur. Which means, is this the right bus? Is this the right bus? And if you're in need of assistance, simply say, kömək edin, zəhmət olmasa. Kömək edin, zəhmət olmasa. Kömək edin, zəhmət olmasa. Help me, please. Help me, please. Its meaning. And that's it. By practicing these words, you'll be well prepared to navigate public transportation in Azerbaijan with confidence. If you're interested in tailored Azerbaijan language, make sure to check out the first link in the description below to apply and see if our lessons are the right fit for you. We hope this video helps make you travel easier, and don't forget to like, subscribe and share for useful tips. Sağ olun.